Sumqayıt şəhər 20-21-ci mikrorayon İsmət Qayıbov küçəsinin davamı uzun illərdir asfaltsız vəziyyətdə idi və sakinlərin haqlı narazılığına səbəb olurdu. Sumqayıt bələdiyyəsinin balansında olan yolda hərəkət etmək qeyri-mümkün idi. Sumqayıt bələdiyyəsinin əməkdaşları tərəfindən əraziyə baxış keçirilib. Artıq yolda asfaltlanma işlərinə başlanılıb. Sumqayıt şəhər ərazisində 51-ci məhəllə 21-ci mikrorayonlar arası 20-ci mikrorayonu əhatə edən İsmət Qayıbov küçəsi davamlı olaraq yolun təmir işləri aparılır. Nəinki təmir, həm də böyük abadlıq işləri aparılır burada. Gördüyünüz kimi asfaltlanma yonulmuşdu. Yolun genişləndirilir. Bildirək ki, yolun uzunluğu 800 metrdir. Əraziyə 7200 kvadrat metr asfaltın vurulması nəzərdə tutulub. Bununla yanaşı yolda olan kanalizasiya quyuları və yağış sularının yığılması üçün dəmir barmaqlıqlar da düzələcək. Yolun keyfiyyətinə nəzarət edir. Asfaltın qalınlığı, səviyyəsi nəzarətimizdədir və kanalizasiya xəttlərinin su idarəsi tərəfindən köməkliyi var. Bizə su idarəsi də köməkliyir. Kanalizasiya xəttləri təmizlənir. Yağış su ötürücüləri yenə də yoxlanılır. Hal-hazırda gördüyünüz kimi işlər davam etdirilir. Yolda aparılan işlərin yaxın günlərdə yekunlaşması planlaşdırılır. Mərhələli şəkildə digər küçələr də asfaltlanacaq. Şahdağ küçəsi, Böyük Qafqaz küçəsi, Difai küçəsi, yəni mən bir-birini küçələrin adlarını hamısını sadalamayım, bələdiyyənin imkanı daxilində davam etdiriləcəkdir. Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.